uşaqlar KFC istəyirdi, birinci özüm istəyirdim. Qəşəng neynədim mən də? 1 kilo toyuğun qanadını, yarım kilo da sinətini aldım, qəşəng sinətini də doğradım, qaynatdım bir boğum. İndi buna ədviyyatları əlavə edəcəm, özüm evdə KFC yeyəcəm. Duz qutarı bana. Yadıma düşmədi ki, duz alam. Pul biber, qara biber, mayonez, zeytun yağı gəzdirəcəm. Yağ yumuşaq eləyir. Qəşəng qarışdırmaq lazımdır. Əlcəyim bitib, yadımdan çıxıb əlcəyi almamışam. Əlimi də vurmaq istəmirəm. Neyim? Pingvin kloku ilə eləyəcəm. Bunu bir yarım saat belə saxlayacağım. Ondan sonra qızardacağım. İndi sosunu hazırlayacağım. Yumurta asqırmam gəlir. Necə, yumurta tapmadan almağa gedib Arazın depo malını almışsan. Ən sarsaq malı gedib alıb. Qabağıma çıxdı, yoxa bir bax da gör nə alırsan. 3 dənə az olacaq, 4 dənə yumurta. Oy, qabıq da düşdü içinə. Benim düşdü. Az məndən arvad ol. Az içinə qırıq. 2 qaşıq qatıq. Bəsdir. Un. 1 qaşıq, 2, 3. Görəm indi kıvamı necə olacaq. Nə çox duru olmalıdır. Nə də ki qat olmalıdır. Bu sos bəs eləyəcək o qədər toyuğa. Elə bir sosum az elədim. 3 qaşıq. Yağım bol eləyirəm ki, qəşəng qızarsın. Qoyuram, qızarsın. Bizdə uşaqlar çox sevir buna. Özdə acılı, balaca oğlum vapşı. Ölür də. KFC-nin sifariş verində ancaq acılısını sifariş verir. Mən onu yeyə bilmirəm, o acılından. Yəni bir dənə uzaqbaşı qanat yeyə bilərəm, acıdan ölürəm. Amma mən balaca oğlum çox sevir. Deyir, acıdır ki, orada nə acı var ki? Mən pendir sosu ilə bir də barbekü sosunu sevirəm. Ona görə biraz pendir sosu. Barbekü sosundan ürəyim gedir də. Başlayaq.